Hindistanda Angardakı uşaq qoyun meydançasında güclü yanğın olub. Bu barədə NDTV kanalı məlumat yayıb. Hadisə Qucarat ştatında qeydə alınıb. Baş verən yanğında çox uşaq olmaqla 20 nəfər ölüb. Yanğının səbəbləri hələlik məlum deyil. Yanğın nəticəsində anqarın dam örtüyü uçub. Yanğın söndürənlər dağıntılar altında qalanların olduğunu ehtimal edirlər. Faktla bağlı araşdırmalara başlanılıb.